sonra otur evde. Özün hayat bacı var. Bağ bostan var. Uşlar var, heyvanlar var. Özün, özün qulluq elə. Mən isə uşaqları səhər tezdən aparı qoyacağım yasliyə, bağçıya, məktəbə hamısını ötürüb çıxıb gedəcəyim öz işimə. Necə? Bəs mən sənin üçün diplomu almışam? Hə? Sən sözünü danış. Sən elə istəndirmə məni. Mən razı ola bilmərəm ki mənim uşaqlarımın anasının adı qəlyanaltı xanalar menüsündən gəlsin. Bildin? Mən də razı ola bilmərəm ki mənim uşaqlarımın atası həbsxana küncünə düşsün. Bəsdir, bəsdir, bu müştəriləri aldadıb ciblərini kəsdin. Ya, məni həbsxanaya saldırmaq istəyirsən? Görürsən, kızım atıl həbsxanaya saldırmaq. Səni həbsxanaya saldırmaq yox, xilas eləmək istəyirəm. Nədən? Bədəməllərindən, əyri işlərindən. Nə olur, mənim haram əyridir, haram. Sən bir soruş görür ki, sən haram düzdür, ay bədbaq. Əlində, dilində, gözündə, qəlbində, beynində əyridir sənin. Başdan əvvəl islah olunmalısan, ay bədbaq. Nə? İslah? Heçün mənim bu əyri başıma. Ağlıma batmır ki Səbirə bu işə razılıq verir. Əşi sən mən boyda kişiyə inanmırsan, mən necə başa salım səni axı? Axı sənin bərbərlə nə haqqsabın ola bilər? Hə? Əşi lazımdır da, gələk hələ hər şeyi sən biləsən. Yaxşı, bəs mən bilməyim ki mən niyə evlənirəm bala? Ha? Əşi o bilgilən də mən nə deyirəm ya? Bu işi bir sən bilirsən, bir də mən ha? Üçüncü adam bildi, qutardı getdi, qanun getdi. Hə, gəl dalımcım. Keç qabağa. Ora yox, bir yana bax. Qonşuluqdakı üzüm bağını görürsən? Ha, bax o bax. Qəmzənin cehizidir, cehizi. Bura bax. Mən ölüm, təngə gəlmişəm qəlyan altxanada. Leyv araq bıraxmaqda, qorxuram axırda ilişdirərlər məni. İstəyirəm, o bağı keçirdim əlmə, leyvi araq bıraxım. Başa düşdün? Hə, o bağın hasarını getirəcəyəm, oradan birləşdirəcəyəm bu evlə. Olacaq ev də mənim, bağ da mənim. Biri Həmzənin adına, biri də ki, Qəmzənin adına. Ha, indi bildin, başa düşdün ki ya, səni niyə evləndirmək istəyirəm? Sənin əla planların varmış ki. Başlayacaq. Plan cızmaqdan mən baş incinaram, Dayın əvəsi, xahiş edirəm səndən, səni and verirəm. Atamın bibisi ilə, anon dayısının qoşa qəbirlərinə razı olma ki, o yazıq ömrünün axırına kimi qız qalsın. Qoy xoşbaxt eləyək onu ikilikdə, nə olar? Hə? Yazıqdır da, qoy alım onu. Çox yaxşı. Deməli, mənim babamla mənim görünü and verirsən. Eləmi? Elə. Deməli, belə. Yaxşı. Al, bu mənim pasportum. Get, kəbinimi kəstir. Yaxşı, bibi nəvəsi, mənsiz olar? Olar, dayı nəvəsi, olar. Zaks mənim əlimdə. Bəstəcə, olar. Ux, fıştırın gəlsin sənin, ux.
Toyun mübarek olsun. Hemze Bey.